Səni sevmək çox çətinmiş. Həsrətinin yanıq yeri. Sevgin mənə qəm gətirmiş. Ürəyimin sınıq yeri. Sevgin mənə başa gəldi. Həyatımın bahasına. Dərdim yəqin xoşa gəldi. Ucuzu nə, bahası nə? Qan ağladı gecə gündüz, kipriyimdən yaş asılıb. Neçə gecə, neçə gündüz, ürəyimdən daş asılıb. Çox çətinmiş səni sevmək, dırnağından başına can. Səni sevmək, qəmi sevmək, qurusundan yaşınacan. Tanımıram öz özümü, dəyişmişəm fəsil kimi. Sevinç görməyən gözümü saxlamışam əsir kimi. İnanmıram bir də gülüm, həsrət üstümə təpinmiş. Ölməyim də zülüm, zülüm. Səni sevmək çox çətinmiş.